Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. 30 oktyabr, yəni dünən, Ağır Cinayətlər Məhkəməsində Elvin İsayevə 8 il iş kəsdilər. Həqiqətən də Azərbaycanda haqq, ədalət yoxdur. Çünki Elvin İsayev suç işləməyib, kimisə öldürməyib, kimisə günahını almayıb. Və bununla belə Elvin İsayevin iPhone XS markalı telefonunu da müsadirə edib. Bu hansı qanunda, hansı kitabda yazılıb? Hə? Azərbaycan hakimiyyəti, sənə səslənirəm. Nəyə görə Azərbaycanda bu qədər insanların haqqına girirsiniz? Elvin İsayevin iki evladı var. Və bir ömürləri o iki evladı 8 il atasız qoydunuz. Ar olsun sizə. Elvin İsayev yalnız haqqın tərəfdarı idi. Yalnız Azərbaycanda Azərbaycan xalqının yaxşı yaşaması üçün, yaxşı günlərə çıxması üçün bu yola çıxmışdı. İlham Əliyevi tənqid eləmək nə vaxtdan 8 ildən sürok verməyə başlamışsınız. Təbii ki, bu hakim, hansı ki Elvinə iş kəsib, çox bivəc adamdır. Yəqin ki, evə gedəndə o rahat yata bilmir. Əgər vicdanı varsa, o özü də bilir ki, Elvin İsayev heç bir günah işlətməyib. İlham Əliyevi haqlı olaraq tənqid edib. İlham Əliyev isə, eləcə də Mehriban Əliyeva isə Elvin İsayevə iş kəsdiriblər 8 il. Və siz bilirsiniz ki, Elvin İsayev Ukraynadan oğurlanıb Azərbaycana gətirilib və işgəncələr altında olub. Bəs bunları hara yazaq? Sizin törətdiyiniz cinayətləri hara yazaq? Kimin ayağına yazaq İlham Əliyev? Bəs bu qədər Azərbaycan bugünləri çox ağır bir durumda olan Azərbaycan və onun mərd insanlarını həbs eləyib Elvin İsayevə 8 il, Tahir Zəngilanlıya 15 oktyabrdan salmışsınız içəri, işgəncə verirsiniz və boynuna narkotik maddə satırsınız. Bəs bunları hara yazaq? Azərbaycanda bu qədər siyasi məhbus var. Bunları kimin ayağına yazaq? İlham Əliyev. Dərhal azad olunmalıdır siyasi məhbuslar. Elvin İsayev, eləcə də Tahir Zəngilanlı, yəni ki, Tahir Heydərov. Mən Azərbaycan hakimiyyətini düz yola səsləyirəm. Azad eləyin günahsız insanları. Yoxsa həqiqətən də bu xalq sizi tapdalayacaq. Bunu bilin və alnınıza yazın. Ağlınız varsa oynamayın odunla. Çünki onlar da bir ananın evladıdır.